Bu dünya neyime gerekti benim? Torpaq üstə, torpaq qanla yoğurulub. Əl çəkən yox, sarmaşıqlar sarılıb. Təmannası olmayanlar yorulub, bu dünya nəyimə gərəkdi mənim? Dörd əli ilə yapışanlar yapışsın, özü bilər, qan çıxınca qaşsın. Şəhər üstə tel xurcunun aşırsın, bu dünya nəyimə gərəkdi mənim? Sazda elə qırılan sim biziksə, yazıq bizə düzdə qalan düzüksə, bu dünya düdüyə qamış düdüksə, bu dünya nəyimə gərəkdi mənim? Hücum elə komanda ilə hücumdur. Baxan yoxdur, bu torpaqdır, bu qumdur. Dəstələrə girməyə şans yoxumdur. Bu dünya nəyimə gərəkdi mənim? Nə dəyişər? Mən möhləti neynirəm? Ömürdən mən kəraməti neynirəm? Baxışımla nəzarəti neynirəm? Bu dünya nəyimə gərəkdi mənim? Əzrail canını alar deyirlər. Yurt yurtdan sayalı olar deyirlər. Cənnətdə çırağın yanar deyirlər. Bu dünya nəyimə gərəkdi mənim? Bu dünya nəyimə gərəkdi mənim?